Salam dostlar, ben Fəriqə. YouTube kanalıma hoş gelmişsiniz. Bugün ikinci hissə testinin suallarını aydınlaşdırmağa çalışacağım. Gəlin, başlayaq. Tofiq Quliyevin Görüş, Bəxtiyar, Onu Bağışlamaq Olarmı filmlərinə bəstələdiyi mahnıları kim ifa etmişdir? Şövkət Ələkbərov ifa etmişdir. Əhsən Dadaşov, Yasif Eyvazov, Əsgər Ələkbərov hansı musiqi alətində ifa edirlər? Onlar ud alətinin ifaçılarıdır. Fa notu hansı rəngi tərənnüm edir? Fa notu yaşıl rəngi tərənnüm edir. Aşağıdakı simfonik muğamları düzgün şəkildə uyğunlaşdıran Fikret Əmirov, Kürd Ofşarı və Şur simfonik muğamlarının müəllifidir. Niyazi Rastın müəllifidir. Süleyman Ələsgərov, Bayat Şirazın müəllifidir. Basifat Gözəlov, Səgah Muğam Simfoniyasının müəllifidir. Bəzi mənbələrdə ona Muğam Simfoniyası deyilir. Ona görə mən Muğam Simfoniyası adlandırdım. Bəzi mənbələrdə simfonik muğam kimi təqdim olunur. Yerdə qalanlar, yəni Düqa, Nəva isə Tofiq Bakıxanovun simfonik muğamlarıdır. Vətən haqqında mahnı əsərinin musiqisi kimə məxsusdur? Niyazi məxsusdur, yəni cavab olmuş olacaq A variantı. Sözləri isə Süleyman Rüstəmindir. Porgy və Bess operasını kim yaratmışdır? George Gershwin yaratmışdır, cavab A olmuş olacaq. Nəsimi, dostluq haqqında mahnı, Füzuli kantatalarını kim yazmışdır? Cahangir Cahangirov yazmışdır. Romantik vals poema və Viyana meşəsinin nağılları ilə bağlı yanlış variantı seçin. Burada cavab olmuş olacaq E variantı, yəni düzgün variant yoxdur. Yəni burada verilən bütün variantlar doğrudur. Yəni yanlış verilən heç bir variant olmadığı üçün E variantını seçmiş oluruq ki, düzgün variant yoxdur. Yəni yanlış verilən heç bir düzgün variant yoxdur. Gəlin hər birini bir-bir aydınlaşdıraq. Romantik vals poemanın müəllifi Musa Mirzəyevdir. Viyana meşəsinin nağılları əsərinin müəllifi isə oğul Johann Strauss-dur. Gəlin başlayaq. Romantik vals poema simli adətlər üçün, Viyana meşəsinin nağılları simfonik orkestr üçün yazılmışdır. Bəli, belədir. Romantik vals poema dinləmək üçün, Viyana meşəsinin nağılları dinləmək və rəqs etmək üçündür. Ümumiyyətlə, Strauss-un valsları rəqs etmək üçün yazılıb. Romantik vals poema proqramsız Viyana meşəsinin nağılları proqramlı əsərdir. Bəli, hər ikisi vals tempindədir. Adından da göründüyü kimi hər ikisində ümumiyyətlə vals sözü var. Demək ki, vals tempindədir. Yəni burada cavab olmuş olacaq E variantı, yəni bütün variantlar düzdür. Yanlış verilən heç bir variant yoxdur. Uyğunluğu müəyyən edin. Cövdət Hacıyev lirik rəqsin müəllifidir. Lirik rəqs, onun musiqi löhfələri adlanan fortepiano silsiləsi var və həmin silsilədən olan bir piyesdir. Qara Qaraya fikirli əsərinin müəllifidir. Mozart sərgidən şəkillər fortepiano silsiləsinin müəllifidir. Əfsər Cəmanşirov isə qış mahnısının müəllifidir. Yəni burada cavab olmuş olacaq 1A, 2D, 3C, 4 isə B olmuş olacaq. Azad operasının müəllifi hansı bəstəkardır? Azad operasının müəllifi Cahangir Cahangirovdur. Yenə cavab olmuş olacaq B variantı. Azad operasının mövzusu Mirzə İbrahimovun Gələcək Gün romanı və Azad Qız adlı povestinin motivlərinə əsaslanır. Verilmiş fraqmenta uyğun olaraq xalq rəqsini müəyyənləşdirin. Gəlin birinci biz bu xalq rəqsinə qulaq asaq. Burada cavab olmuş olacaq B variantı, yəni bu brilliant rəqsimizdir. Koroğlunun ariyası ilə Həsən xanın ariyasında oxşar cəhətlər hansılardır? Burada cavab olmuş olacaq A variantı. Gəlin baxaq. Simfonik orkestrin müşayiəti ilə ifa olunur. Bəli, hər ikisi simfonik orkestrin müşayiəti ilə ifa olunur. Bəli, çünki hər ikisi operadan olan nümunələrdir. Dördüncüdə isə hər ikisi ariyadır. Bəli, biri Koroğlunun ariyasıdır, yazılan da göründüyü kimi. Digərisi Həsən xan obrazının ariyasıdır. Müşayiətçi ritm qrupudur. Xeyir, hər ikisində simfonik orkestrin müşayiəti var. Melodiyaları xalq çalğı alətləri müşayiət edir. Xeyir, orkestrin tərkibində bəli Üzeyir Hacıbəyli xalq çalğı alətlərindən istifadə eləmişdi. Amma məhz həmin bu ifaları yalnız xalq çalğı alətləri müşayiət edir fikri əlbəttə ki yanlışdır. Yəni buna görə cavab olmuş olacaq A variantı. Qarabağ bayatları mahnısının musiqisi kimə məxsusdur? Burada cavab olmuş olacaq A variantı, yəni Azər Dadaşova. Sözləri isə Nüsrət Kəsəmənliyə məxsusdur. Fikret Əmirovun Sevil operasına Sevilin ariyası hansı muğamına əsaslanır? Şüştər muğamına əsaslanır. Hansı Polşa bəstəkarı fortepiano musiqi aləti üçün çoxsaylı polonezlər yazmışdır? Əlbəttə ki, Frederic Chopin yazmışdır. Burada digər adları çəkilən bəstəkarlardan Franz Schubert, ümumiyyətlə Avstriya və yaxud da ki, Alman
bəstəkarı hesab olunur. Mozart da Avstriya bəstəkarı hesab olunur. Viyana Klasik Məktəbinin nümayəndəsi kimi biz onu təqdim edirik. Digərlərinin Şimanovski ilə Manyushka hər ikisi polyak bəstəkardır. Manyushka daha dəqiq desək, Belarus və polyak bəstəkarı hesab olunur. Şimanovski 20-ci əsrin birinci yarısının görkəmli bəstəkarlarının hesab olunur. Yeri gəlmişkən Şimanovskinin qeyri-adi əsərləri var. Vaxtınız olsa mütləq formada qulaq asın. Məncə yəni istəsəniz. Bayram mahnısı ilə bağlı fikirlərdən yanlış olanları seçin. Burada cavab olmuş olacaq A variantı. Gəlin bir-bir baxaq. Xanə ölçüsü 3-də 4-dür. Xeyr, xanə ölçüsü 8-də 6-dır. Allegretto tempindədir. Bəli, musiqisi Oqtay Rəcəbovundur. Xeyr, musiqisi Mehriban Əhmədovanındır. Sözləri Fikrət Qocanındır. Bəli, sözləri Fikrət Qocanındır. Bəti variant əlbəttə ki, bununla bağlı olaraq səhv olmuş olacaq. Sözləri Heydərindir. Xeyr. Allegro tempindədir. Xeyr, Allegretto tempindədir. Yəni cavab olmuş oldu A variantı. Do bemol majör və la bemol majör qammalarında hansı işarələr var? Adlarının da göründüyü kimi hər ikisi bemol işarəli qammalardır. Əslində do bemol majör si majörla en harmonik bərabər tonallıqdır. Yəni biz si majörda 5 işarə olduğunu deyiriksə, avtomatik olaraq do bemol majörda 7 dənə bemolumuz olmuş olacaq. Onlarda məhz E variantında düzgün verilib, yəni si bemol, mi bemol, la bemol, re bemol, sol bemol, do bemol və fa bemol. Yəni cavab olmuş olacaq E variantı. Amma ümumiyyətlə la bemol majör qammasında 4 dənə bemolumuz var. Si bemol, mi bemol, la bemol və re bemol. Qalanları isə do bemol majora, yəni qalanları dediyim bu 4 dənəsi və əlbəttə ki yerdə qalanlar da do bemol major qammasının işarələri olmuş olacaqlar. Qəmbər Hüseyni neçənci ildə və harada anadan olmuşdur? Qəmbər Hüseyni 1916-cı ildə Gəncədə anadan olmuşdur. Məşhur cücələrin mahnısında müəllifidir. Bəstəkar kimdir? Əlbəttə ki musiqi əsərinin müəllifi, yəni cavab olmuş olacaq. A variantı. Yarım not neçə çərək nota bərabərdir? Yarım not 2 və ya sayılırsa, deməli onun tərkibində 2 çərək notumuz var. Yəni cavab olmuş olacaq B variantı. Bir bütöv not 4 və ya bərabərdir. Əgər bir çərəyimiz də 1 və ya bərabərsə, deməli ki bir bütövün içərisində 4 dənə çərək notumuz olmuş olacaq. Yarım notumuz 2 və ya bərabərdir. Çərək notumuz da bayaq da qeyd elədiyim kimi 1 və ya bərabər olduğu üçün bir yarım notun içərisində 2 dənə çərək notumuz var. Yəni bir yarım notumuz 2 çərək nota bərabərdir. Beləliklə cavab olmuş olacaq B variantı. Fortepianoda neçə oktavı var? Burada əslində məntiqə uyğun olaraq cavab, yəni ən çox 8 dənə 8-i qeyd eləmək var, amma sual konkretləşdirilməyib. Yəni 7 tam oktavamız var, 2 yarımçıq oktavamız var. Ona görə əslində variant qeyd etməyəcəm. Subkontra oktava və 5-ci oktava yarımçıq oktavalarımızda, hansı ki subkontra oktavada biz la və si notlarını müşahidə edirik ağ pillələrdən və orada bir dənə də qara pilləmiz var. Həmçinin 5-ci oktavada isə yalnız bir notumuz var, o da do notudur. O da yarımçıq oktava kimi qeyd olunur. Yəni ona görə də geriyə qalan 7 tam oktavamızdır. Amma belə tamlıqla isə 9 oktava biz qeyd edirik. Ona görə sizə yenə də deyirəm, cavabı qeyd eləməyəcəm. Ümid edirəm ki, izahımla fikrimi çatdıra bildim. Tərəkkəmə, vağzalı, qaytağı, turacı, darçını hansı xalqa məxsusdur? Əlbəttə ki, bu rəqslər bizim rəqslərimizdir. Müslüm Ağamayevin ilk iri həcmli əsəri hansıdır? Şah İsmail operasıdır. Tar ilk dəfə simfonik orkestrin tərkibinə kim tərəfindən daxil edilmişdir? Üzeyir Hacıbəyli tərəfindən daxil edilmişdir. Leyli və Məcnun operasına, yəni Muğam operasının premierası zamanı o tarı məhz simfonik orkestrin tərkibinə daxil etmişdir. Yaşa Azərbaycan mahnısının xarakteri necədir? Cavab olmuş olacaq A variantı. Musiqisi Səid Rüstəmovun, sözləri isə Səməd Vurğuna məxsusdur bu mahnının. Anitranın rəqsi hansı əsərin parçasıdır? Əlbəttə ki, Anitra Peergüntdəndir, yəni Norveç bəstəkarı Edvard Grieg'in Peergünt əsərindəndir. Almaz, Bir Qalanın Sirri kino musiqisini kim yazmışdır? Burada düzgün variant yoxdur. Niyə indi fikrimi çatdırmağa çalışacağım? Almaz kino filminin musiqini Niyazi yazmışdı. Amma Bir Qalanın Sirri filminin müəllifi isə, yəni musiqisinin müəllifi isə Rauf Hacıyevdir. Yəni mən burada Niyazi qeyd eləməyim bir qədər məqsədə uyğun olmaz. Çünki Bir Qalanın Sirri kino filminin musiqinin müəllifi məhz Rauf Hacıyevdir. Piyada Koroğlu mahnısı hansı tempdədir və xanə ölçüsü necədir? Cəld tempdədir və 4-3 xanə ölçüsündədir. Not yazısı isə Tofiq Quliyevə məxsusdur. Yəni cavab olmuş olacaq D variantı. Kəmançı və simfonik orkestr üçün konsert əsərini ilk dəfə kəmançıda solo kimi ifa etmişdir? Əlbəttə ki, Ədalət Vəzirov ifa etmişdir. Cavab olmuş olacaq B variantı. Şah İsmail operasında Müslüm Ağamayev hansı ariyanı ifa etmişdir? Aslan Şahın ariyasını ifa etmişdir. Burada bir qədər aydınlıq gətirəm. Burada söhbət ondan gedir ki, nəvə Müslüm Ağamayev öz babasının yazmış olduğu Şah İsmail
operasında hansı aryanı ifa etmişdi? Yəni, nəvə öz babası Müslüm Magomayevin Şah İsmail operasındakı Aslan Şah obrazını canlandırmışdı, yəni Aslan Şahın aryasını ifa etmişdir. Sol majör qammasında neçə işarə var? Sol majör qammasında fa diz işarəsi var, sol majör qammasının paralel minoru isə mi minordur, yəni cavab olmuş olacaq A variantı. Qeyd edilənlər aşağıdakılardan hansına aiddir? Musiqi Oqtay Zülfüqarovun, sözləri Rəfiq Zəkanındır. Moderato tempindədir, e-mol tonallığındadır, 4-4 xana ölçüsündədir. Burada cavab olmuş olacaq Ana Laylası, yəni A. Mahnı və rəqs əsərinin musiqisini kim bəstələmişdir? Cahangir Cahangirov bəstələmişdir. Sözləri isə Mir Mehdi Seyidzadənindir. Vagif Mustafazadə neçənci ildə anadan olmuşdur? 1940-cı ildə anadan olmuşdur. 16 mart tarixində. Şəhərimiz mahnısının müəllifləri hansı cərgədə düzgün qeyd edilmişdir? Səid Rüstəmov və Mir Mehdi Seyidzadə, yəni cavab olmuş olacaq A variantı. Ave Maria'nın müəllifi kimdir? Franz Schubert'dir, yəni cavab olmuş olacaq C variantı. Kör Ərəbin mahnısı əsərinin söz yazarı kimdir? Əlbəttə ki, cavab olmuş olacaq C variantı, yəni Hüseyin Cavid. Yəni Fikrət Əmirov Hüseyn Cavidin Şeyx Sənan dramına yazmış olduğu musiqi var idi, hansı ki həmin musiqi nümunələrinin içərisində Kör Ərəbin mahnısı çox populyarlıq qazanmışdı. Meşə Çarı mahnı balladası ilə bağlı fikirlərdən doğru olanı seçin. Burada cavab olmuş olacaq E variantı. Yəni hamısı doğrudur. 1782-ci ilə yazılmışdır. Bəli, yəni mahnının sözləri Höte tərəfindən 1782-ci ilə yazılmışdır. Fortepiano aləti ilə müşahidə olunur. Bəli, fortepiano üçün yazılıb, yəni orkestr tərəfindən müşahidə olunmur. 1815-ci ilə Schubert tərəfindən musiqi bəstələnmişdir. Bəli, əsər cəld tempdədir, kifayət qədər cəld tempdədir. Sevil operasına Sevilin aryası və Qız Qalası baletindən Adagio'nun oxşar cəhətlərini seçin. Burada cavab olmuş olacaq D variantı. Yəni, hər ikisinin xanə ölçüsü eynidir, hər ikisi eyni muğamı əsaslanır, yəni şüştər muğamını əsaslanırlar. 1980-ci ilə Səsəli Səməyə qəhrəmanı, Qızıl Ulduz və Lenin ordeninə, 1986-cı ilə isə Gürcüstan Respublikasının Əməkdar İncəsənət Xadimi Fəxri adlarına layiq görülən Azərbaycan xalq artisti kimdir? Əlbəttə ki, Rəşid Behbudovdur. Şərəf nişanı, xalqlar dostluğu, şöhrət, istiqlal ordenlərinə layiq görülmüş xanəndə kimdir? Burada cavab olmuş olacaq. C variantı, yəni Zeynəb Xanlarova. Şahnaz, Mahur, Qatar, Bayt Şiraz və Çahargah muğamlarının mahir qadın ifaçısı kimdir? Burada cavab olmuş olacaq. Yəni Zeynəb Xanlarova. 2 nömrəli Bahadır simfoniyasının müəllifi kimdir? Əlbəttə ki, Baradindir. Qızıl Xoruz operası hansı yazıçının əsəri əsasında yazılmışdır? Puşkinin əsəri əsasında yazılmışdır və Rimski-Korsakovun nağıl operalarından biridir. Leyli Məcnun simfonik poeması neçənci ildə yazılmışdır? 1947-ci ildə və Qara Qarayevin əsəridir. Trio nədir? Trio üçlüktür, yəni 3 nəfərin birgə ifasına trio deyilir. Azərbaycan radiosu neçənci ildə yaradılmışdır? 1926-cı ildə və elə həmin ildə də Müslüm Magomayev Xalq Şəhərətləri Orkestri üçün radio marşını bəstələmişdir. Uzundərə rəqsi Azərbaycanın hansı bölgəsində yaranmışdır? Qarabağ bölgəsində yaranmışdır. Himn ilk dəfə harda yaranmışdır? Qədim Yunanıstanda. Kretsiya. Musiqidə notların hərfi adları hansı variantda düzgün verilmişdir? Do, C hərfi ilə işarə olunur. R, D hərfi ilə, Mi, E hərfi ilə, Fa, F hərfi ilə, Sol, G hərfi ilə, La, A hərfi ilə, Si isə H hərfi ilə ifadə olunur. Yəni cavab olmuş olacaq A variantı. Bu videoda bu qədər. Növbəti videolarda görüşərik. Hələlik.